Hər gün bir video izah paylaşıram. Gün 3. Keçən dəfə dünən sürət və düzxətli bərabər sürətli hərəkət dərsini izah etmişdim. Qeyd etdik ki, düzxətli bərabər sürətli hərəkətdə sürətin həm ədədi qiymət, həm istiqaməti sabitdir. Sürətin x oxucu proyeksiyasının düsturunu, yerdəyişmənin x oxucu proyeksiyasının düsturunu və həmçinin koordinatın zamanın tənliyini aldıq. Bizdən indi burada qrafiklərdə nəyi soruşacaqlar? Vx-in t-dən asılı qrafiki, x-in t-dən asılı qrafiki və sx-in t-dən asılı qrafiki. Tutaq ki, tənlik verilib, x bərabərdir 2t, həmçinin x bərabər -2t. Burada fikir versəz, Vx vuraq t həddi var, amma x0 sərbəst hədd yoxdur. Deməli, avtomatik x0 sıfıra gedib, yəni başlanğıc koordinat sıfırdır. Fikir verin, burada gördüyümüz kimi birinci halda Vx-ımız müsbət 2-dir, burada isə -2-dir. Hansı ki, t-nin qarşısında olan Vx-ı bizə göstərir. Deməli, birinci halda sürətin x oxucu proyeksiyası müsbət, ikinci halda sürətin x oxucu proyeksiyası mənfidir. Buradakı bu mənfi onun ədədi qiymətini göstərmir. Ədədi qiymət müsbət 2-dir. Bu mənfi hansı ki, sürətin istiqamətinin x oxunun əksinə doğru olmağını göstərir. Baxın, gördüyünüz kimi V2 x oxunun əksinə doğru yönəlmişdir. V1 isə müsbətdir və x oxu istiqamətindədir. İndi burada düzxətli bərabər sürətli hərəkətdə sürət sabitdir. Sürət sabit olduğundan, baxın, müəyyən bir qiymətdən sabit olacaq. Bax, burada müsbət 2 deyə, burada 2-dən sabit, burada isə ikincidə isə -2 deyə, -2-dən sabit qrafiki çəkilməlidir. X-in t-dən asılı qrafiki gördüyümüz kimi burada x t-dən düz asıdır. Sadəcə əgər sürətin x oxucu proyeksiyası müsbətdirsə, qrafikin ağzı yuxarıya doğru çəkilməli, amma mənfidirsə qrafikin ağzı aşağıya doğru çəkilməlidir düz asılılıqda. Sx-in t-dən asılı qrafikində isə baxın gördüyümüz kimi burada düsturdan sx bərabərdir Vx vuraq t, st-dən düz asıdır. Yenə qeyd etdiyim kimi əgər Vx müsbət 0-dırsa, bu zaman 0-dan böyüksə, yəni müsbətdirsə, bu zaman qrafikin ağzı yuxarı, əgər yox mənfidirsə, qrafikin ağzı aşağıya doğru çəkilir, yenə düz asılıqda. Və x0 0 olduğundan burada 0-dan başlamışdır qrafik. Məsələn, bax, belə tənliklər verilərsə nə edirik? Baxın, 2 üstə gələ 3-dür. Bu x0 2-dir, Vx isə t-nin qarşısındakı 3-dür. x0 müsbətdir, Vx də müsbətdir. Baxın, qrafik müsbət 2-dən başlayır və Vx müsbət olduğundan qrafikin ağzı yuxarıyadır. Burada yenə x0 2-dir, amma Vx -3-dür. -3 olduğundan artıq qrafikin ağzı aşağıya doğru olmalıdır, yəni 2. Burada x0 -2-dir, deməli qrafik -2-dən, yəni aşağıdan başlamalıdır və Vx müsbət 3 olduğundan qrafikin ağzı yenə yuxarıya doğru olacaq. Burada isə yenə x0 -2, Vx də -3-dür. Yenə qrafik -2-dən başlayacaq, amma Vx -3 olduğundan qrafikin ağzı aşağıya doğru olacaq. Həmçinin sürətin yenə zamanın asılı qrafiki sabit qrafik olacaq. Qeyd etdik ki, sürətin həm ədədi qiymət, həm də istiqaməti dəyişmir. Baxın, Vx bərabərdir 3. Gördüyümüz kimi birinci və üçüncüdədir. Deməli, müsbətdən, müsbət 3-dən sabit. -3 isə gördüyümüz kimi aşağıda -3-dən sabit 2 və 4-dür. Sx-in t-dən asılı qrafikində Vx müsbətdirsə, yenə qrafikin ağzı yuxarıya doğru olacaq və 1 və 3-də gördüyümüz kimi Vx müsbət 3-dür. Amma qrafikin ağzı aşağıya olacaq, S-in t-dən asılı düz asılı olacaq və bu da 2-yə 4 uyğundur Vx -3 olan hala.